Prezident İlham Əliyevin Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun layihələndirilməsi və tikintisi ilə bağlı tədbirlər haqqında imzaladığı sərəncama əsasən yeni yolda layihələndirmə və tikinti işləri eyni anda aparılır. Artıq bu gündə daxil olmaqla 3 gündür ki tikinti işləri davam edir. Bunu real açıqlamasında Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli bildirdi. Birinci texniki dərəcə uyğun olaraq inşaat işləri aparılır. Yol 3 gediş, 3 gəliş olmaqla 6 hərəkət zolağından ibarət olacaq. Burada 4 zolaq əsas hərəkət üçün nəzərdə tutulub. Digər 2 zolağı isə xidməti zolaq olacaq və ehtiyac zolaq kimi istifadə olunacaq. Dedim ki, yolun başlanğıcı, deməli, Hacqabul, Bəhrəmtəpə, Mincivan magistral yolunun Əhmədbəyli kəndindən başlayır. Füzulinin Əhmədbəyli kəndi və Füzuli şəhərdə daxil olmaqla işğaldan azad olunmuş digər yaşayış məntəqələrimizi keçməklə Şuşa şəhərimizə doğru uzanan bu zəfər yolumuzun tikilib istifadə verilməsi il yarım ərzində nəzərdə tutulub. Təbii ki, buna paralel olaraq digər yaşayış məntəqələrimiz var ki, işğaldan azad olunan Cəbrayıl, Qubadlı, Zəngilan bu yaşayış məntəqələrini əlaqələndirmək üçün, ora gediş-gəlişi təmin etmək üçün bizim magistral yolumuz var ki, Hacıqabul, Bəhrəmtəpə, Mincivan, Ermənistan sərhədinə qədər olan hissə, magistral yolumuz, onun Horadiz, Mincivan hissəsi işğal altında idi və tamamilə sıradan çıxarılıb və o istiqamətdə yeni yolun da inşası tərəfimizdən təmin olunmalıdır. Layihəsi hazırlanır, yaxın müddət ərzində yəqin təsdiqlənər və o istiqamətdə də işlərə başlanılar ki, qeyd etdiyim Cəbrayıl, Zəngilan, Qubadlı və oradan da Laçına doğru rahat hərəkət təmin olunsun. Qeyd edək ki, növbəti mərhələdə Azərbaycana təhvil veriləcək Ağdam və Kəlbəcərə də yeni yolların inşası nəzərdə tutulub.